20 yanvar faciəsinin 30-cu il dönümü ilə əlaqədar Şəhidlər Xiyabanında artıq hazırlıq işlərinə başlanılıb. Məndən arxada gördüyünüz kimi qərənfil güllərindən ibarət 20 yanvar yazısı və Şəhidlər Xiyabanı yazısının önündə qərənfil güllərindən xüsusi kompozisiya əks olunacaq. Tünd qırmızı qərənfillər yazının aydın oxunması, açıq qırmızı qərənfillər isə ornamentin bəzədilməsi üçün istifadə olunur. Şəhidlər Xiyabanının bəzədilməsində istifadə olunan gülçiçək Azərbaycanın müxtəlif bölgələrindən gətirilib. Hazırlıq işləri Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən aparılır. Hazırlıq işləri çərçivəsində işıq dirəklərinin kənarları və səkilər qərənfillə bəzədilir. Biz bugün burada yəni yığışmağımıza səbəb 20 yanvar faciəsi ilə bağlıdır. Özü də gördüyünüz kimi burada Azərbaycanın və Bakının müxtəlif bölgələrindən güllər gəlir. Bunlar xüsusi yəni qaydada becərilmiş və bura təqdim olmuşdu. Bizim yəni yaralı yerimizdir 20 yanvar və onunla bağlı biz buna təmtəralı hazırlaşırıq. Faciə gününə bir neçə gün qalmasına baxmayaraq, indidən ziyarətə gələnlər də var. Hazırlıq işlərinin yanvar ayının 19-una qədər yekunlaşdırılması planlaşdırılır.